Azərbaycan oğlusunuz, ağzından bizim yanımızda durmalısınız. Ay xanım, nə əlaqəsi var? Ay xanım, heç bir əlaqəsi yoxdur. Biz. Mən nənəsi axtarıram, uşağımı istəyirəm. Nənəmi, hansı nənə? Mənim şəxsən sizin analığınızdan belə şübhəm var. Halal olsun. Ay xanım, siz bilmirsiniz ki, biz nə qədər... Mən sizin iradənizə güvənmirəm. İmkan verim, mən bura sözü deməyə gəlmişəm. Demirdin anası, gəlib gəlib. Danışmaq hüququm var. Bəli, əlbəttə ki, demişdi, gəlsin, buyur, gəlib. Mən 5 ildir qızım gedib, ay millət, ay cəmat, burada oturan insanlar, hər kəsin başına gələ bilər də. Əlbəttə. Qız özü gedir, deyirlər ki, özüm gedir belə. Ana verir, deyirlər belə. Düzdür, mən dammıram, mən vermişəm. Mən onu yaxşı bilib vermişəm ki, qızım xoşbəxt olsun. Sonu belə oldu. Sonunu kim bilər ki? Heç kim bilməz. Yox, xeyr, xeyr. Allaha yıxmayın bunu. Sizin səhviniz ucbatınla... Siz çox təhqir edici sözlər danışırsınız. Mən təhqir edici sözlər danışıram. Hər səsə dibrət olmalıdır. Mən siz kimi valideynlər həmişə qarşısındayam. Ona görə ki, övladınız, hanım, artıq heç kim danışmır. Düzgünlüyü danışırıq. Bu günə qədər özümü sıxdım, sıxdım, hörmət elədim. Çox şeylər danışacağım. Sizin həddiniz yoxdur mənim qızıma artıq əski söz deyəsiniz. Nə demişik? O uşaqdan axtarım. Artıq əskinə söz demişik, deyə bilərsiniz? Hansınız sual verdi? Ərə niyə getmirsən? Kim sual verib onu? Sən deyirsən, uşağı niyə orada qalsın? Ged o sualı kim verib, ondan danış. Gedin Zülfiyə xanımdan danış. Hər kəs eşidir, hər kəs bilsin. Lazım olan sualı verin. Xanım, niyə gedib, gedib, ə? Söhbəti, ay xanım. Bizim axtardığımız, istədiyimiz bu uşaq. Baxın, bana bir dənə qulaq asın. Ay xanım, başa düşürəm. Əgər söz deyim də, bizim yanımızdadırsa, bax sizə deyirəm. Mikrofonu yaxın. Hamıza deyirəm. Əgər bizim yanımızdasısa, bizə kömək eləyirsinizsə, bizim bu... Dediyimizi qəbul edirsinizsə, biz burada oturaq. Yaxşı. İstəmirsinizsə, oturmayaq, gedək. Qulaq asın, qulaq asın. Dünən mən sizin... O uşağı bura gətirmək üçün də əlimdən nə gəlirsə, onu edəcəm. Sizin qızınız uşağı istəməsəydi, sizin qızınız uşağına sahib çıxmaq istəməsəydi, gənc, gözəl, yaraşıqlı, ağlı başında, heç o oğlana, bəlkə də mənim fikrim, kimisə, bir dəqiqə Ramal bəy, ola bilsin ki, baxırsa o Əsər bəy, bunu təhqir kimi qəbul etməsin, üzr istəyərək bu sözü deyirəm. Mənim qızım belə götürəndə ağıl demirəm, indi o şeyi demirəm, xarici görünüşcən də, özünü aparmağı da, ləyaqəti də, nə bilim, tərbiyəsi də heç kəsdən də geri deyil, hətta lazım olanda da bəli, necə deyil, elədir, bəli ona görə heç belə götürəndə mən bu ananı qınıyıram, yaraşdırmıram, niyə mənim qızımı götürüb sən ora verirsən deyirəm, onu deyirəm, amma bu olub. Amma biz, uşağımız istəyirik. Ay xanım, biz imkan vermişsiniz, bura dava salmağa gəlmişsiniz, yoxsa nəvənizi axtarmağa gəlmişsiniz. Neçə gündür mən bu verilişi istəyirəm, gəlib burada oturun. Ay xanım, bir qulaq asın, sizlə danışacağım. Xanım, xayiş edəyim, siz burada kiməsə, sən danışsan, danışma, deyə bilməsiniz. Ay xanım, cəmatı içində demirəm. O nə demək? Cəmat cəmatı içində demirəm. Xoşqadım xanım, icazə versəz. Reklam arasında deyərsiniz. Mən o sözü sizə deyərəm. Xanım, siz bura gələndə çox mən də... Günən olan söhbətə görə, mən çox əsəbiyyəm. Aydın, əsəbləşməyin. Bunu aydınlaşdırıram. Nəyə əsəbləşmirsiniz, mən onu başa düşmürəm. Yox, reklam arasında deyəcək, xayiş edirəm. Xoşqadım xanım, qoy mən fikrimi birdən çatdım. Buyurun. Kimsə kimi yabır eləyə bilməz, artıq əski söz deyə bilməz. Ay xanım, bir qulaq asırsınız. Xanım, sizə deyilən söz xoş deyilsə, o demək deyil ki, sizə kimsə yabır eləyir, xanım. Lazım sözü, lazım sözü, yaxşı söz demək lazımdır. Bir şey başa düşün, siz bura gələndə heç kim sizə istədiyiniz sözü deməyəcək. Hər kəs öz fikrini bildirir və o fikir fərqlidir. Onu demək lazımdır, doğru olanı. Sizə görə doğru deyil, amma mənə görə doğru odur. Ay xanım, bir dəqiqə dayanın. Əziyyətlə, bir dəqiqə dayanın da. Siz anasız. Əziyyətlə övladınızı böyütmüşsünüz, düzdür. Əlbəttə, çox əziyyətlə. Mən də dünən burada dedim ki, əgər bir ana öz övladını əziyyətlə böyüdübsə, gözü yaşlı-yaşlı, onu istəmədiyi təqdirdə araşdırmamış bir dənə oğlana verirsə, mənim bu ananın, nənənin analığından nələrinə şübhəm ola bilər ki, nəvəsini də o günə salacaq. Yoxmu burada eləsi, yoxmu? Bizim oğlanlarımızda yaxına, qohuma, qardaşa, dosta verirsə olmurmu? Olur. Dayın oğluna gedirsən, dayın qızına. Mən yalan deyirəm, sən deyirəm ki, ay mənə. Axan, mənə baxaraq da. Olanda olur da. Olanda da deyək ki, Ramal sizin qızı tənqid eləyib ki, ataya niyə vermirsən qızı, atada niyə almaq istəyirsən uşağı? Bax tapın, bəs mənə niyə davaya gəlmişsiniz? Mən ki, sizin qızın tərəfdə idim, uşaq sizə verirəm. Mənə niyə davaya gəlmişsiniz? Mən onu deyə bilərəm. Xoşqadam xanım. Efirə deməyin, reklam arası.